Vaxtınız xeyir, hörmətli Hürriyyət TV izləyiciləri. Bugünkü verilişimizdə həm Qafqaz regionunda, həm Yaxın Şərq regionunda baş verən hadisələri işıqlandıracaq və bununla bağlı studiyamıza politoloq Məhəmməd Əsədullahzadəni dəvət etmişik. Salam Məhəmməd bəy, xoş gəlmişsiniz. Xoş gördük. Məhəmməd bəy, bildiyimiz kimi həm Qafqaz regionunda, həm Yaxın Şərq regionunda çox isti hadisələrə baş verir və belə demək olar ki, region isinməyə başlayır. Bununla bağlı sizə bəzi suallar verəcəm. Rusiyanın bildiyimiz kimi Xarici İşlər Naziri Lavrov Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun tələbələr görüş zamanı deyib ki, Minsk qrupunun həmsədrləri Dağlıq Qarabağ münaqişəsinin həlli üçün ssenarilər yazmır. Və iki ölkənin arasında danışıqlar gedə bilməsi üçün şərait yaradır. Bəs belə bir sual ortaya çıxır. Bəs illərdir, bu 25 ildir bu danışıqlar nə üçün aparılırdı? Bilirsiniz, Rusiyanın Cənubi Qafqazda köklü maraqları var və son aylarda Rusiyanın bu maraqları görürük ki, müəyyən qədər zəifləməyə doğru gedir. Çünki biz gördük ki, Ermənistanın Tovuz təxribatlarından sonra Türkiyənin Azərbaycana açıq dəstək verməsi və Azərbaycanla birgə hərbi siyasi hərbi təlimləri ondan da əlavə regionda Türkiyənin artıq maraqlarının intensiv şəkildə inkişaf etməsi əlbəttə ki, Kremli narahat edildi və bundan sonra biz gördük ki, artıq Rusiyanın elə də Cənubi Qafqazda geosiyasi maraqları çox ciddi güclü deyil. Məhz Türkiyə faktoru bunu neytrallaşdıra bildi. Əlbəttə ki, Rusiya konkret şəkildə məhz Dağlıq Qarabağ münaqişəsi üzərindən Ermənistan və Azərbaycana təzyiq edir. Xüsusilə burada Azərbaycana çox ciddi təzyiqlər edir. Çünki Azərbaycan qərbə açılan bir qapıdır. Enerji və nəqliyyat dəhlizləri Azərbaycandan keçərək Avropaya açılır və bu istiqamətdə Rusiya çalışır ki, Dağlıq Qarabağ münaqişəsini həll etməsin, status quo-nu qorusun. Bu səbkidə son günlərdə Moskva və Bakı arasında aparılan danışıqlar prosesində biz gördük ki, Moskva öz siyasətindən geri çəkilmir. Azərbaycana müəyyən təkliflər verir. Məhz Xarici İşlər Naziri Ceyhun Bayramova Moskva səfəri, Rusiya Müdafiə Naziri Sergey Şoyqunun Bakı səfərində biz gördük ki, Azərbaycan prinsipial şəkildə öz mövqeyində qaldı və Azərbaycan daha öz şərtlərini Moskvaya diktə etdi. Bu da görünür ki, Rusiyanı çox ciddi narahat etdir. Qeyd edim ki, Qarabağ məsələsində Rusiyanın siyasətini idarə edən bu istiqamətdə Sergey Lavrovdur. Məhz Sergey Lavrov burada Ermənistanda əsas lobbisidir və hesab edirəm ki, məhz Ermənistan Xarici İşlər Nazirliyi naziri kimi özünü təqdim edir. Qarabağ məsələsində də Lavrov çox ciddi söz sahibinə malikdir. Məhz o danışıqları bu illər ərzində sabotaj edib və münaqişənin məzmunlu substantiv mərhələyə keçməsinin qətiyyətlə qarşısını alıb və Ermənistanın maraqlarına xidmət edərək bunu edib. İndi Ceyhun Bayramov, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovuna aparılan bu danışıqlarda məhz Sergey Lavrovun göründüyü kimi mövqeyi Azərbaycan tərəfə təqdim etsə də bu Azərbaycan tərəfinə qeyd etdiyim kimi qəbul olunmayıb. Amma baxmayaraq ki, o Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə əlaqədar müəyyən bir həll variantının olduğunu qeyd etdi. Amma sonrası Moskva Beynəlxalq Münasibətlər İnstitutunda ATƏT Minsk qrupunun həmsədrləri ilə bağlı dediyi qeydlərə gəldikdə isə bu onu göstərir ki, Moskva qəti şəkildə münaqişənin həllinə maraqlı deyil. Yaxşı, o qeyd edir ki, ATƏT yalnız tərəfləri görüşdürə bilər, amma indiyə kimi Lavrov planı ortada olub, Kazan formulu olub, yeniləmiş Madrid prinsipləri olub. Bu həll variantları neçə il ərzində masada olub, danışıqların əsas predmeti olub. Hətta prezidentlərin, Rusiya, Azərbaycan və Ermənistan prezidentlərinin görüşləri Kazandan, Sankt-Peterburqda məhz Kazan formulu
istiqamətində bu danışıqlar gedib. Göründüyü kimi artıq Lavrov belə bir danışıqların üstündən də belə bir həll variantlarının üstündən xətt çəkərək prosesi artıq ATƏT Minsk qrupunun həll edə bilməyəcəyini vurğuladı. Etiraf edir, yəni bu etirafdır. Bəli, əlbəttə ki bu etirafdır. Yəni demək istəyir ki 26 ildə biz münaqişəni belə status quo-nu qoruduq və bundan sonra ATƏT-in Minsk qrupu bu münaqişənin həllində hər hansı bir səy etməyəcək. Tərəfləri görüşdürə bilər. Mən hesab edirəm ki, Amerika Birləşmiş Ştatları hesab edirəm ki, Rusiyanın bu mövqeyi narazı olmayacaq. Çünki ABŞ münaqişənin ədalətli və beynəlxalq hüquq çərçivəsində həllini dəstəklər. Bu da Azərbaycanın maraqlarına uyğundur. Fransa müəyyən qədər Moskva ilə bu məsələdə uzlaşa bilər. Amma hesab edirəm ki, Lavrov qəti şəkildə öz Rusiyanın 26 il vasitəçiliyini, necə deyərlər, fiyaskoya uğratdı və bu danışıqlarla göstərdi ki, Ermənistanla birgə koordinasiyalı çalışır və görürük ki, Lavrovun bu açıqlaması ilə Ermənistan rəhbərliyi Dağlıq Qarabağdadır və orada hərbi infrastrukturun qurulması, obyektlərin tikilməsi və mühəndis istehkamların yeni döyüş postların qurulması istiqamətində işlər aparılır. Biz görürük ki, artıq Lavrovun bu açıqlaması Ermənistanla qeyd etdiyim kimi birgə həyata keçirilir və Lavrov oradan danışıqlar prosesinə, başlama prosesinə böyük zərbə vurur və Ermənistan da burada silahlanır və Azərbaycan tərəfindən təxribatlar aparacaq. Məhəmməd bəy, burada belə bir şey nüansı qeyd edə bilərik ki, Türkiyə faktorunu artıq Lavrov gördüyünə görə Qafqazda kartlar artıq açıq oynayır. Yəni əlbəttə ki, Türkiyə artıq heç də Rusiyanın sözü ilə regiondan çıxmayacaq. Necə Rusiya 1000 kilometrlərlə gəlib Suriyada Türkiyənin sərhədlərində hərbi əməliyyatlar aparır, burada əsas mövqeyini ortaya qoyub. Hərbi baza qurub. Bəli, hərbi baza qoyub. Türkiyənin periferiyasına aid olan Liviyada Türkiyə ilə münaqişəyə gedir. Niyə də Türkiyə uzun illərdir ilə Cənubi Qafqaz buradan Mərkəzi Asiya açılmalıdır. Dini, etnik baxımında, həmçinin coğrafi baxımında Türkiyə regiona yaxındır. Azərbaycanla təbii müttəfiqdir və hesab edirəm ki, Türkiyənin regionda bu kimi hərbi siyasi hərəkətliyin artması Kremlin narahat edir və ona görə də Moskva qəzəbli şəkildə, Lavrov qəzəbli şəkildə bu prosesdə etiraf edir və daha da münaqişə həllinə hər hansı bir dəstək verməyəcəklərini xüsusi olaraq qeyd etdi. Məhəmməd bəy, dünən Rusiya nəşri Nizavi İsmayıl qəzetədə Azərbaycanın Qarabağla döyüşmək üçün 500 nəfər civarını Türkmən əsli döyüşçü gətirdiyi yayılıb məlumatı. Biz bilirik ki, Azərbaycanın güclü ordusu var. Yəni kifayət qədər ehtiyatlı olan hərbiçiləri və hətta könüllü döyüşəcək qüvvələri də var. Bu təxribatın məqsədi nədir? Bilirsiniz, Rusiya informasiya məkanı daima təxribat xarakterli yanlış informasiya siyasəti aparır. Bu da Rusiyanın, biz bilirik ki, informasiya məkanında ermənilər böyük nüfuza malikdir. Erməni maliyyəsi ilə erməni lobbisinin diasporasının əlindədir. Rusiyanın mətbuatının demək olar ki 70% məhz onlar bu faktoru qaldırmaqla Öcüva Türkmənlər və s. digər silahlı qrupların Azərbaycana gəlin. Bunu deməyinə Rusiya faktorunu önə çəkmək istəyirlər ki, göyə bu prosesdə terrorçular Azərbaycana dəstək verir. Onların altı yazısında bu dayanır və bunu bir neçə gündən sonra belə bir onlar təxribat davam etsə, konkret şəkildə deyəcəklər ki, bu terrorçulardır burada. Burada əlbəttə ki, bu Azərbaycana qarşı informasiya təxribatdır və Azərbaycan qəti şəkildə Rusiyanın bu propagandasına qarşı öz mövqeyini qoymalıdırlar və buradan da bəyan etmək istəyirəm ki, Rusiyanın bu kimi Azərbaycana qarşı hərbi təxribatlı, hərbi informasiya təxribatları təxribatlarına qarşı Azərbaycan prinsipial olmalıdır və bu kimi məsələlərdə Rusiyaya qarşı da Azərbaycan öz etirazını bildirməlidir ki, çünki belə bir qrupların Azərbaycanda mövcudluğu gətirilməsinə ehtiyac yoxdur. Həqiqətən də Azərbaycanın güclü ordusu var, Azərbaycanın öz şəxsi hərbi mükəlləfiyyətli hərbi ehtiyat qüvvələri var. Belə olan təqdirdə görə bunlar onu göstərmək istəyirlər ki, Azərbaycan ordusu zəifdir, Azərbaycan belə bir döyüşçü və yaxud 1000 nəfərə kimi qeyri-legal döyüşçülərə ümid edilir. Sadəcə olaraq Türkiyənin Azərbaycanda olması, Türkiyənin burada güclü şəkildə hərbi dəstəyini verməsi, Azərbaycanla birgə hərbi təlimləri Moskvanı və oradakı
informasiya məkanını maliyyələşdirən erməni diasporasını, erməni lobbilərini ciddi narahat edir və hesab edirəm ki, bu da rəsmi Kremlin xeyir duası ilə həyata keçirilir. Məhəmməd bəy, Moskva Türkiyə düşmənlərini görürük ki, ətrafına yığmağa başlayıb. Dünən PKK-nın Suriya qanadı olan PYD və YPG-nin nümayəndə heyəti Rusiya Xarici İşlər Naziri Lavrov qəbul edib. İş durasındadır ki, həm də Liviyanın Sirtə şəhərini müzakirə etmək üçün Türkiyə heyəti Moskvaya gedib. Bu müzakirələr vaxtı Lavrov da başqa müzakirələr aparıb. Bundan sonra da İranla da Türkiyənin sərhədində iki polisin şəhid edilməsi barədə xəbərlər gəldi. Necə düşünürsünüz, İran burada Rusiyanın yanında yer aldığını ortaya koyur, yoxsa məsələ nə yerdədir? Həqiqətən də son günlər Rusiyanın regionda apardığı siyasət destruktivdir. Həmçinin Azərbaycan, həmçinin Türkiyəyə qarşıdır. Baxmayaraq ki, həmişə Türkiyə və Azərbaycan Rusiya ilə dostluq və qarşılıqlı etimad mühitində əməkdaşlıqda maraqlı olub. Hər iki dövlət Rusiyaya qarşı hər hansı bir siyasi hərbi provokasiyada iştirak etmək siyasətinə malikdir. Amma Rusiya biz gördük ki, ötən gün Suriyada olan YPG terror təşkilatının üzvlərini bəli, Moskvada qəbul elədilər Sergey Lavrov tərəfindən yüksək qarşılandılar və danışıqlar getdi. Bu danışıqların da əsas predmeti Türkiyəyə qarşı fəaliyyətini genişləndirmək, YPG terror təşkilatına qarşı maliyyə və hərbi dəstəyini ifadə etməkdir. Məhz bundan artıq nə ola bilər? Onların da çağırılması məhz bu istiqamətdədir. Rusiyanın hədəfi Suriyada YPG-nin əliyindən Türkiyəni zəiflətməkdir, Türkiyəyə qarşı terror hücumlarına dəstək verməkdir. Burada əsas səbəb bununla güay Rusiya Türkiyə təzyiq edir, çünki Türkiyə Cənubi Qafqazdadır. Bundan da əlavə İranın məsələsinə gəlmişdir. Yəni Türkiyənin Cənubi Qafqazda olmaq siyasətinə qarşıdır, verilmiş mesajdır bu. Bəli. Əlbəttə ki, İran məsələsinə gəldikdə isə İranla Rusiya biz bilirik ki, müəyyən strateji müttəfiqdirlər və yaxın şərdə birgə hərəkət edirlər və tərəflərin fəaliyyəti Türkiyənin güclənməsinə qarşıdır. Türkiyə-İran sərhədində də baş verən belə bir insidentlər əlbəttə ki, İranı müəyyən qədər həmin PKK terror təşkilatına verdiyi dəstəkdən irəli gəlir. Baxmayaraq ki, İran daxilində də PKK terror təşkilatı var, PKK-nın bir qolu, amma buna baxmayaraq Tehran teokratik rejiminin Türkiyəyə qarşı bu kimi məkirli siyasəti əlbəttə ki, Türkiyənin İraqda apardığı hərbi əməliyyatlardan irəli gəlir. Çünki İraqda və Suriyada Türkiyə mövqeyi gücləndiysə İranı dəstəkləyir. İran narahat edir yəni. Əlbəttə ki, İran narahat edir. Ona görə də bu kimi faktorlardan PKK terror təşkilatına İran dəstək verməklə müəyyən dərəcədə Türkiyəyə qarşı təzyiq etmək mexanizmi işə salır. Göründüyü kimi Rusiya və İran həm Türkiyənin, həm də Azərbaycan düşmənləri ilə birgə ittifaqdadırlar. Elə götürək Rusiyadan Tovuz təxribatları ərəfəsində ondan sonra daşınan yüklər birbaşa İranın hava məkanından istifadə edildi və Yerevana göndərildi bu hərbi sursat. Hesab edirəm ki, artıq Türkiyə, Bakı, Ankara siyasi arxitekturası Cənubi Qafqazda qurulur və bunu inkişaf elətdirmək lazımdır və bu hərbi platforma çərçivəsində Bakı-Ankara müstəvisində bu əməkdaşlıq Tehran-Moskvanı çox ciddi narahat edir və hesab edirəm ki, artıq Türkiyənin Naxçıvanda və Abşeronda və yaxud Kürdəmirdə hərbi bazaların qurulmasına ehtiyac var. Çünki regionda yeni hərbi siyasi nizam formalaşır, dünyanın dünya ölkələrinin siyasi xəritəsinin dəyişməsi, yeni bir siyasi nizamın formalaşması yaxın və orta şərq, həmçinin Cənubi Qafqaz Mərkəzi Asiyada davam edir. Ona görə də Azərbaycan burada əvvəlki illərə baxanda balans siyasətinə müəyyən dərəcədə imtina etməlidir və Türkiyə ilə birgə öz təhlükəsizliyini qorumalıdır və bu istiqamətdə çalışmalıdır. Məhəmməd bəy, dünən Rusiya Ermənilər İttifaqı Krasnodar Elm və Təhsil Departamentinə məktəblərdə Kuban öyrənilməsi fənninə yerli ermənilər haqqında məlumatların salınması haqqında müraciət ediblər. Hətta Şahnazarovun Talih kitabında bütün ermənilərin katolikosunun çağırışı var bu barədə. Şərq Erməsi, bəli. Ki, Krasnodar, Stavropol, Armavir, bunlar Şimali Ermənistan torpaqları sayılır, hətta Rostov. Yəni, bu katolikosun çıxışında da bildirilir ki, bizi Moskvadakı tərəfdarlarımız dəstəkləyir və hətta Krasnodar Ermənistan Respublikası haqqında artıq sosial şəbəkələr, Rusiya mediasından artıq məlumatlar var və narahatçılıqlar var. Bu barədə nə düşünürsünüz? Yəni, görür bu meraq Rusiyaya qarşı yönəlib artıq.
Bilirsiniz, Rusya Ermənistanla Cənubi Qafqazda ermənilər dəstəkləməklə, mən bunu daim demişəm, öz geosiyasi maraqlarını təhlükəyə atır, öz geosiyasi maraqlarına qarşıdır. Ermənistan əvəzindən Türkiyənin Azərbaycanı qazana bilərdi və bununla Rusiya Avrasiya məkanında güclənə bilərdi. Amma ermənilərin əlində o boydan da Rusiya imperiyası gülünc qalıb. Həqiqətən də biz fikir versək, bir məsələn qeyd edim. Ceyhun Bayramovla Sergey Lavrov danışandan sonra Sergey Lavrov zəng edir Ermənistan Xarici İşlər Naziri Murat Sakanyana məruz eləyir. Şoygu Bakıya gəlməmişdən əvvəl zəng edir Ermənistan həmkarı Tonoyana zəng hesabat verir. Amma belə çıxır ki, Vladimir Putin prezident İlham Əliyevlə danışandan sonra Nikol Paşinyana zəng verib ona hesabat. Belə çıxır. Və görünür ki, o boydan Rusiya, Kreml, tarixi əsrlərə malik bir imperiya Ermənistan nazı ilə, Ermənistan siyasətçi ilə diktəsi ilə hərəkət edir. Və görürük ki, Krasnodarda biz bu məsələni daima qaldırmışıq. Krasnodarda biz bilirik ki, Şimali Qafqazda ermənilər çoxludur. Krasnodarda isə orada faşistin digərində heykəlin, Baravlevi qurmuşdular. İndi onların bu məktəblərin açması, bu əraziləri böyük Ermənistan xəritəsində salması. Bunlar Rusların özləri çox narahatdırlar. Rusların özləri. Əlbəttə ki, Ruslar narahat olacaq və göründüyü kimi elə Rusiyanın Cənubi Qafqazda, elə Qafqazda erməni siyasəti artıq Rusiyanın öz əleyhinə işləyir. Rusiyanın özünü vuracaq yəni. Bəli, bu Rus analitikləri artıq həyəcan təbili çalmalıdırlar. Onlar başa düşməlidirlər ki, Rusiyanın qurtuluşu Slavyan Türk birliyindədir. Və onların indiyə kimi apardıqları erməni-rus birliyi ilə Rusiyanın parçalanmasına, ermənilər elə bir xəyanətkar millətdir ki, uzun illərdir onlara himayə ilə Rusiyaya qarşı belə bir artıq ərazi iddiası irəli sürülür. Mən sizə deyim, bir neçə ildən sonra onlar Krasnodarda muxtariyyət tələb edəcəklər. Qarabağda erməni var idi, hamısı İrandan gəlmişdə, 50-60 ildən sonra onlar muxtariyyətə qalxdılar. Elə Rusiyada da ermənilərin çoxu o vaxtı Bakıdan gedən ermənilər idi. İndi onlar da bir neçə ildən sonra Krasnodarda muxtariyyət əldə edəcəklər. Onlar artıq Qalitski var, erməni qarşıdır. Onu Rusiya prezidenti kimi görmək haqqında söhbətlər aparırlar. Yəni mediada bu söhbətlər var. Rusiyanın böyük bir informasiya məkanına başçılığı xanım Simonyan. Göründüyü kimi o Putinə təsir edən bir xanımdır. Bəli, mən dedim, o boydan Kreml, Putin ermənilərin əlində belə bir gülünc vəziyyətdir. Çox gülünc yəni bu. Çox gülünc bir haldır. Məhəmməd bəy, Avropanın bilirik ki, aparıcı dövlətləri kimi Fransa və Almaniyanın Ağdənizdə planları var. Orada əməliyyat, yəni gəmilər göndərirlər. Bunların Ağdənizdə yetmək planlarının arxası nədir olur? Yəni Yunanistan Türkiyəyə qarşı qızışdırmaqla bunlar nə əldə eləmək istəyir? Söhbət yalnız karbohidrogen yataqlarından gedir, yoxsa başqa məsələlər də var? Bilirsiniz, bəli, mən dedim, Aralıq dənizi, yaxın və orta şərq dünya siyasi nizamının qurulmasında böyük bir coğrafiyadır və burada güclü olan dövlət dünya nizamına qurulmasına böyük təsir edəcək və Türkiyə də həmin regiondadır. Şərqi Aralıq dənizində tapılan karbohidrogen yataqları və burada da bir neçə ildən sonra işlədiləcək həmin qaz yataqları Türkiyənin müstəqilliyi və Avropaya qarşı enerji təzyiqinə yol aça bilər. Həmçinin Türkiyənin burada həm nəqliyyat yollarına, dəniz yollarına, həmçinin hər bir siyasi coğrafiya yaxın şərqə nəzarət imkanını əldə edəcək. Biz bilirik ki, Fransanın və Almaniyanın yaxın şərqdə və Aralıq dənizində köklü maraqları var. Onlar çalışır ki, Türkiyənin burada roluna imkan verməsinlər. Ona görə də onlar Yunanistanı Türkiyəyə qarşı provokasiyada təhrik edirlər. Yunanistan elə bir güclü nə iqtisadiyyatı, nə də donanması var Türkiyənin özü gəlsin. İndi Türkiyənin Antalya şəhərinin 2 kilometrində Meis adasına deyilir ki, Yunan ordusu, Yunan silahlı qüvvələri, hərbiçilər göndərib, həm də turist gəmisində aşkarlanmasın deyə. Türk gəmiləri də göndəriblər. Hesab edirəm ki, Fransanın prezidenti Macron daha da Türkiyəyə qarşı radikal siyasət apar. Amma baxmayaraq ki, onların Aralıq dənizində provokasiyaları çox ciddi şəkildə qarşısını alır. Məhz Fransanın Türkiyənin Ağdənizə sıxışdırmaqla o nəyə hədəfləyir? Yəni onun Türkiyənin Afrikaya enməsinin qarşısını almağa çalışır və niyə? Bəli, Afrikada bildiyimiz kimi Fransa böyük müstəmləkə tarixinə malikdir. İndi də onun
nəzarətində olan Nigerdir, Nigeriyadır, Malidir və digər ölkələr. Bəli, onlara nəzarət edilir və ildə 500 milyard dollar həmin müstəmləkə indi adlandır, həmin keçmiş müstəmləkələrindən Fransaya vəsait daxil olur. Həmçinin Malidə, Nigerdə böyük uran yataqları var. Göründüyü ki, Malidə də bu yaxınlarda hərbi çevriliş oldu. Məhz Fransanın Türkiyəyə qarşı Liviyada Aralıq dənizində bu provokasiyasını Türkiyə Fransaya, Afrikada cavab verdi. Əlbəttə ki, Türkiyənin prezidenti Cənab Erdoğan uzun illərdir ki, yaxın oradakı həmçinin Afrika açılımını həyata keçirir, Afrikaya bir neçə dəfə səfərlər edir. Məhz Fransanın çalışır ki, Türkiyənin Afrikada və yaxın orta şəhərdə böyük güclənməsini, tarixi Osmanlı imperiyasının bərpa olunmasına gəlməsə də həmin bu ərazidə Türkiyənin siyasi nüfuz dairəsinin güclənməsini narahatdır. Bu da əlbəttə ki, Fransanın sıxışdırılmasına, Avropa İttifaqının sıxışdırılmasına, həmçinin Almaniyanın da sıxışdırılmasına gətirir. Belə deyə bilərik, yəni Türkiyə Afrikada olsa artıq Almaniya nə də Fransa orada olmayacaq. Əlbəttə ki, Türkiyənin region, çünki Türk ədalətdir. Türkiyə qanunlara əməl etməkdir, Türk kimliyi assimilasiyaya getirmək deməkdir. Türkiyə heç vaxt istismar etmir. Ona görə də Türkiyənin Afrikada olması ilə Afrika xalqlarının inkişafına, onların mədəniyyətinin, dilinin, dininin, terrorun qarşısına alınmasına gətirib çıxaracaq. Hesab edirəm ki, Allah Türkiyəni qorusun və Azərbaycan da daima Türkiyənin yanındadır və Türkiyənin güclənməsi ilə Azərbaycanın güclənməsi. Bir məsələni qeyd edim ki, əgər Türkiyə yaxın və orta şəhərdə, Aralıq dənizində bu kimi qalibiyyətlərə gəlməsəydi, bugün Tovuz təxribatlarında Türkiyə Cənubi Qafqaza gələ bilməzdi. Yəni yanımızda ola bilməzdi. Yanımızda ola bilməzdi. İndi Türkiyə güclüdür ki, artıq yanımızdadır və rəsmi Bakı Moskva ilə diktat dilində danışır son 26 ildə. Bildiyimiz kimi ABŞ-ın Yunanistanda da hərbi bazaları var, Məhəmməd bəy. Ümumiyyətlə, ABŞ-ın çox ölkələrdə hərbi bazaları var. Yunanistanda da artırır onu və Yunanistanın yanında durur. Bir tərəfdən Avropaya sizi Rusiyaya qarşı qoruyuram deyib, həm Avropanı, həm Rusiyanı mühasirə eləyir. Bir tərəfdən də, yəni ABŞ-ın maraqları nədir Ağdənizdə? Bilirsiniz, ABŞ-ın yaxın şəhərdə Ağdənizdə əlbəttə ki, ABŞ bu məsələdə müəyyən dərəcədə Türkiyə dəstək verir. İndi açıq şəkildə olmasa, o çalışır ki, NATO parçalanmasın. İndi NATO çətiri altında Türkiyə, Yunanistan arasında bu münaqişə əlbəttə ki, Amerika ilə də arzu olunmaz bir prosesdir. Amma göründüyü kimi ABŞ da çünki Türkiyənin Ağdənizdə güclənməsi İsrail də narahat edən faktordur. ABŞ-da da biz bilirik ki, İsrail lobbisi güclüdür, ağı və təsir edir. Onların müəyyən dəstəyinə də Türkiyənin bu kimi məsələlərdə qarşısını almaq istəyirlər. Amma artıq həmçinin ABŞ istəyir ki, Türkiyə əvvəlki kimi onun siyasi xətti ilə hərəkət etsin və Türkiyə onun sözünə baxan olsun. Türkiyə də bunu etmir. Son 10 ildə Türkiyə müstəqil siyasət həyata keçirir. Ona görə də Ağdənizdə əlbəttə ki, Türkiyənin güclənməsi əlbəttə ki, Amerikanın da maraqlarına cavab verir. Çünki Türkiyə Amerikansız baxmayaraq ki, əlaqələrində müəyyən soyuqluq olsa da, iki tərəf çünki regionda qarşılıqlı maraqlara malikdir və müttəfiq dövlətlərdir. Ona görə də Türkiyə müəyyən dərəcədə onlar gah Yunanistanı Türkiyə ilə bir masa arxasına gətirirlər, gah Yunanistana hərbi təlimlər keçirdirlər, oradan gəmilər yenidən gəlir Türkiyə ilə hərbi təlimlər keçirir. Görünür ki, Amerikanın burada siyasəti Türkiyəyə qarşı yönəlməyib yəni. Müəyyən dərəcə xeyr yönəlməyib. Amma Almaniyada isə Yunanistan, Türkiyə, həmçin Fransa, İngiltərə də burada Türkiyəni dəstəkləyir. İtaliyada Türkiyəni dəstəkləyir. Burada çünki Fransa ilə Amerika arasında çox ciddi kəskin problemlər var. Fransa Avropa İttifaqına ABŞ-ın getməsini istəyir, xüsusilə Macron Avropa İttifaqının ordusunun qurulmasına çalışır. Ona görə də məhz Fransa burada olduğu, Fransa predmet olduğuna görə ABŞ burada Türkiyənin çox ciddi dəstəkləyir. Bu barədə sizə sual verəcəm Məhəmməd bəy. Amma bir məqamı qeyd eləmək istəyirəm. Biz bilirik ki, Çinin böyük İpək yolunun dəniz ayağı Aralıq dənizinə keçəcək. ABŞ-ın buna görə bu Aralıq dənizinə nəzarəti tamamilə doğrudur. Qeyd edə bilərik. Tamamilə doğrudur. Yəni Çinə qarşı, bu Türkiyə qarşı Çinə qarşı. O məsələni qeyd edəcəkdim. Çinin böyük bir quruşa bir yol strategiyası var.
həmin dövlət Çin də Rusiya ilə birgə müttəfiqdir. Beynəlxalq məsələlərdə bir-birini dəstəkləyir. Amma müttəfiqlik hələlikdir. Əlbəttə ki, indi suala gəldisə Yunanistan da Rusiya müəyyən dərəcədə onun Rusiya ilə müəyyən dərəcədə hesablaşır. Çünki Rusiya ona hərbi dəstək verir. Əgər Aralıq dənizində bu məsələlər Yunanistan, Fransa da hətta Rusiya ilə müəyyən maraqları maliyyəşdirmək durumunda Putin, bəli. Əgər Yunanistan və Fransa Aralıq dənizində həmin mövqeylər ələ keçir, Türkiyəni sıxışdırdı, birbaşa Çin bu əraziyə gələcək, Rusiya ilə birbaşa dəstəyinə. Ona görə də ABŞ Türkiyənin yanında, həmçinin İngiltərə Türkiyənin yanındadır ki, Çini hazırda. Çünki Fransa və Rusiyada Çinlə bir yerdə çıxış edirlər. Çinə bu imkanı verib regiona açılmasına. Çünki Çinin yaxın şərq Aralıq dənizə gəlməsi Amerikan regionuna çıxarılması deməkdir. Geosiyasi, geostrateji maraqlar toqquşmasıdır. Ona görə də Anglo-Sakslar Türkiyə tərəfindədir və məncə məcburən onlar Türkiyə dəstəkləməyə məcbur. Böyük nizam qurulur, dünya nizamı qurulur. Çin də böyük mübarizə aparır Yaponiyadan. Yaponiyanın da burada maraqları var. Hətta baxmayaraq ki, 1000 kilometrlər uzaq məsafədədir. Ona görə ki, nəqliyyat təhlizi uğrunda bu mübarizə gedir. Dünyanın yenidən bölüşdürülməsinə görə Türkiyədə çox güclü bir qətiyyətli şəkildə geri çəkilmək. ABŞ-da məhzinin Rusiya faktorunun güclənməsinə görə Türkiyənin yanındadır. Məhəmməd bəy, bu Fransanın prezidenti Macronun sözünü nəzərə alsaq, o əvvəllə demişdi ki, NATO beyin ölümü keçirib və bu çatışmalarda, Türkiyə ilə yola getməməklərdə NATO dağıla bilər. NATO-nun bilirsiniz dağılması, əlbəttə ki, Fransa, ordusu qurulmalıdır. Fransa, Macron ilə siyasət, mən isə bilirəm ki, Kreml tərəfindən yönəlib NATO-nun dağılmasına. Çünki NATO-nun ilə parçalanması Rusiya maraqlarına xidmət edir. Məhz Macron da Avropa İttifaqının ordusunun qurulması ilə NATO-nun parçalanması deməkdir. Hesab edirəm ki, İngiltərədir, ABŞ-dır bunu imkan verməz. Onsuz da Fransa NATO-nun hərbi qanadında yer almır. Ona görə də bu təşəbbüsdən çıxış edir. Biz NATO-nu ABŞ-ın Avropadakı ordusu kimi təsdiq edə bilərik? Ordusu, bəli, əlbəttə ki. Amma belə də deməzdim, NATO həm də siyasi bir ittifaqdır. Almaniyada NATO-nun dağılmasında maraqlı deyil. Şərqi Avropa ölkələri də Polşada, Latviya, Litviyada onlar da maraqlı deyil. NATO-nun dağılması, Avropada NATO qoşunlarının çıxarılması Rusiyanın Avropaya nəzarəti etməyə deməkdir. Və bu işdə Fransa dəstək verir. Fransa, çox maraqlı Fransa dəstək verir. Fransanın da burada marağı ola bilər ki, Fransada müəyyən dövlətləri öz nəzarəti altına alsın. Aydındır. Məhəmməd bəy, bildiyimiz kimi Birləşmiş Ərəb Əmirlikləri İsrail əlaqələrinin bərpa olunması barədə müqavilə imzalandı. Abraham Akkord adlı müqavilə idi. Necə düşünürsünüz? Bu, ABŞ-ın Türkiyəyə qarşı Ərəb dövlətlərini İsrailin ətrafında toplamaq strategiyasıdır və Türkiyəyə qarşı bir blok formalaşdırmaq. Yoxsa necə düşünürsünüz? Bilirsiniz, burada deməzdim ki, Türkiyəyə qarşıdır. Çünki İsrail, burada İran məsələsidir. Çünki ABŞ Türkiyəni anlaşır bir çox məsələlərdə, strateji məsələlərdə. İran faktoru, biz bilirik ki, Yəməndə, İraqda, Suriyada, Livanda İran faktoru, Fələstin İran faktoru önəmlidir və getdikcə İran müəyyən Ərəb dövlətlərinin öz periferiyasını zor bitinə çəkmək istəyir. Ona görə də artıq İran silahlı qüvvələrinin dəstəklədiyi qruplar İsraillə sərhəddədir. Ona görə də Amerikanın yaxın şərq siyasəti koordinator olan Kushner, yaxudu Kushner Trumpın kürəkəni Ərəb ölkələri ilə İsrail arasında bu barışıqları sallamaqla birbaşa İrana qarşı koalisiyanı formalaşdırmağa çalışırlar. Çünki İranın qarşısı yaxın şərqdə alınmasa, həqiqətən də bu İsrail üçün təhlükəli bir sinarinin işə düşməsidir. Birləşmiş Ərəb Əmirliyinin böyük bir səhvi Türkiyəyə qarşı yer almasındadır. Nəyə görə Türkiyəyə qarşı yer alır Birləşmiş Ərəb Əmirliyi? Çünki Səudiyyə Ərəbistanda müəyyən dərəcədə Türkiyəyə qarşı yer alır. Bu da keçmiş, çünki Türkiyənin tarixdən bu irəli gəlir. Çünki tarixdə Türkiyənin yaxın şərqdə öz mövqeyini güclənməsi, onlar düşünürlər ki, Osmanlı imperiyasından geri qayıtmasıdır. Ona görə də onlardan millətçilikdən irəli gəlir bu məsələ. Türkiyənin Ərəb ölkələrinə qarşı hər hansı bir
təzyiqi, hər hansı bir mənfi məkirli planı yoxdur. Bu İranın var. Ona görə də mən hesab edirəm ki, Birləşmiş Ərəb Əmirliyinin də Türkiyəyə qarşı həm Yunanıstanla bir olması əlbəttə ki, Türkiyənin regionda güclənməsini qarşısını almasını yönelik. Amma hesab edirəm ki, bu uğurlu olmayacaq. Ona görə də Birləşmiş Körfəz ölkələrinin Ərəb ölkələrinin İsraillə barışdırılması Amerika moderatorluğuna İsrailin təhlükəsizliyi ilə bağlıdır. Burada əgər İsrail Ərəb ölkələri ilə əməkdaşlıq sülhü əldə eləsə, bu periferiyada, bu coğrafiyada İranın tamamilə yaxın şərdən çıxarılmasının nəticələnəcək proses ona doğru gedir. Yəni İrana qarşı planlanmışdır. Bəli, İrana qarşı. Bundan başqa Məhəmməd bəy, Liviyada gedən hadisələrə fikir diqqət versək, görərik ki, Qəddafinin oğlu Seyfülislam Qəddafi Sirtə şəhərində möhkəmlənməkdədir. Sərraç hökuməti Sərraçsa Fransa ilə danışıqlar aparmaqdadır. Burada nə hadisələr baş verir, necə düşünürsünüz? Bilirsiniz, Liviya Aral dənizinin şimalındadır və böyük neft ehtiyatlarına malikdir. Həmçinin Aral dənizindən nəqliyyat, dəniz nəqliyyatına nəzarəti əldə etməkdir. Həmçinin Afrikaya açılımdır. Ona görə də Tripolidə və Benqazidə formalaşan iki hökumətə ayrı-ayrı dövlətlərin dəstək verməsi burada maraq toxuşmasıdır və ona görə də burada sülhün və stabilliyin əldə edilməsini çətinliyi ilə üzləşiblər. Türkiyə əlbəttə ki, burada maraqlı tərəfdir və Türkiyə haqlı olaraq BMT tərəfindən tanınan Sərraç hökumətini dəstəklər və artıq Amerikada Sərraç hökumətini dəstəklər. Hesab edirəm ki, Fransa Liviyanın bölünməsində maraqlıdır. Həmçinin Rusiya da burada maraqlı tərəfdir, amma Türkiyə burada maraqlıdır. Türkiyə bütövlü Liviyanın tövlüyün saxlanmasının tərəfdarıdır. Amma hesab edirəm ki, Seyxülislamın hakimiyyətə gəlməsi polemikadır. Onun hakimiyyətinə Amerika ona razı olasa, sadəcə olaraq bu Rusiyanın xəttidir. Onu hakimiyyətə, bunu hakimiyyətə gətirməklə yerli qəbilələrin, Sirtdə yerli qəbilələrin razılığını almaq etmadan Sirtdə Qəddafinin şəhəri idi, yəni şəhərdə Qəddafi. Amma hesab edirəm ki, onun hakimiyyətə gəlməsi mümkün deyil. Yəni baş tutmayacaq. Xeyr, baş tutmayacaq. Çünki Tripolidə seçkilər əsasında bir hökumət formalaşıb, Benqazidə də üsyançı bir Haftar, Marşal Haftar başçı gəlir. Haftar da artıq məğlubiyyətin bir Astanasındadır. Hesab edirəm ki, Türkiyədə də burada qələbə çalacaq, amma yenə də burada Liviyada ABŞ, İngiltərə, İtaliya, Türkiyə yanındadır. Çünki Rusiya faktoru var burada. Çin də hətta Liviyada möhkəmlənmək istəyir. Onda belə qərara gələ bilər ki, yəni Çin bütün Türkiyə bütün bunlardan güclənmiş şəkildə çıxacaq bəli, bütün bu sınaqlardan. Əlbəttə çıxmalıdır. Və regionda da güclü, yeni bir gücün yaxın şərtdə yeni güc Türkiyədir və hesab edirəm ki, İsraillə artıq Türkiyəndə barışması hesab edirəm ki, mütləqdir. Çünki uzun illərdir hər iki dövlət birgə strateji tərəfdaş olublar, birgə ortaq siyasət həyata keçiriblər. İsrail də Azərbaycanın bir strateji tərəfdaşıdır. Azərbaycana hərbi dəstək verən bir ölkədir. Hesab edirəm ki, İsrail ilə Türkiyə arasının düzəlməsi Azərbaycan da maraqlarına uyğun, həmçinin region üçün də. Çünki İsrail Türkiyə arasında da məsələdə müəyyən dərəcədə arxa planda danışıqlar gedir. Çünki biz görürük ki, İsrail Aralı dənizində Türkiyəyə qarşı elə də sərt mövqeydə deyil, bir qədər artıq yumuşalma prosesinə gedib. Çünki Türkiyə ilə konfliktə girmək İsraillə maraqlarına uyğun deyil. Məsələn, Həmasla artıq atəşkəsin əldə edilməsi ondan ötən gün Başnazir, Prezident Erdoğanla Həmas liderinin görüşündən sonra bu atəşkəs əldə olundu. Yəni bu Türkiyənin cəhdidir? Əlbəttə ki, iki tərəf arasında qeyd etdiyim kimi danışıqlar qapısı arxasında, bağlı qapılar arxasında müəyyən danışıqlar gedir. Aydındır, aydındır. Çox sağ olun, Məhəmməd bəy. Minnətdaram, çox sağ olun. Studiyamıza gəldiniz, bu məsələləri aydınlaşdırırız. Təşəkkür edirəm. Mən minnətdaram. Belə Hürriyyət TV izləyiciləri, təşəkkür edirik bizi izlədiyiniz üçün. Həmişə bizimlə qalın.